müəllimləri, valideynləri, tələbələri ümumilikdə ölkə ictimaiyyətində intizarda qoyan açıqlama nəhayət bugün gəldi. Təhsil naziri Emin Əmrullayev yeni tədris ili ilə bağlı sualları cavablandırdı. Xəbəriniz olsun ki, ənənəvi təhsilə deyəsən qayıdırıq. Sonradan yoluxma sayı artmasa təbii ki. Mətbuat konfransında məktəblərlə yanaşı universitetlərdə də tədrisin təşkili qaydaları açıqlanıb. Hər il sentyabrın 15-dən start götürən yeni tədris ili bu il bir həftə gec başlayacaq. Təhsil naziri Emin Əmrullayev bunu koronavirusa yoluxma sayının çox olması ilə əlaqələndirdi. Nazirin sözlərinə görə, müəllimlərin 80%-dən çoxu vaksin olunsa da, peyvənddən imtina edənlər də var. Amma onu xüsusi qeyd etməliyəm ki, istər tələbələr 18 yaşından yuxarı olmaq şərti ilə, istərsə də digər təhsil işçiləri mütləq olaraq, mövcud qaydalara uyğun olaraq mütləq qaydada vaksinasiyadan keçməli və yaxud aidiyyatı şəkildə, yəni vaksinasiyanın əks göstərişi ilə bağlı nümunəvi vahid arayış formasını təqdim etməlidirlər. Bu olduqca vacibdir. Yəni bu mənada hər hansı bir güzəştin edilməsini planlaşdırmırıq. O cümlədən bu müəllimlərə də aiddir. Təhsil naziri vaksinasiyadan keçməyən tələbələrlə bağlı yaxın günlərdə qərar verəcəyini bildirdi. Tələbə əgər peyvənd olunmayıbsa və güzəşti yoxdursa, bu arada bu saylardan asılı, çox az sayda belə tələbə olursa, təbii ki, biz o tələbələrlə fərdi işləməliyik və başa düşməliyik, onlar bunu niyə etmir. Burada akademik məzuniyyət, distant təhsil və müxtəlif alətlər var. İnandığım bundan ibarət ki, yaxın günlərdə bununla bağlı tam aydın qərarları ali təhsil müəssisələri ilə müzakirə edib, yəni ictimaiyyətə çatdıracaq, amma hal-hazırda biz vaksin vurmağı ciddi bir şəkildə tövsiyə edirik. Mətbuat konfransında həmçinin son günlər sosial şəbəkələrdə yayılan valideynlərdən vaksin pasportu tələb olunacaq məsələsinə aydınlıq gətirdi. Valideynlərdən COVID pasportu biz məktəb olaraq, yəni təhsil naziri o tələb etmirik. Təbii ki, hər bir azərbaycan vətəndaşına amma müvafiq yerlərə girməklə bağlı o tələb olunur. Ona görə, amma inanırıq ki, hamı COVID pasportu almalıdır. Yəni, bu bizim işimizi və hamımızın işini rahatlandıra bilər. Amma konkret olaraq valideyni COVID pasportu olmayan şagird dərsə buraxılmayacaq deyə bir şey yoxdur. Ona görə bunu istərdim, düzgün ifadə edim. Amma bəli, məktəb binasına daxil olursa valideyn bu halda yaxşı olardı ki, özünün ən azı vətəndaş məsuliyyətini dərk eləsin insan və həmin o COVID pasportu mütləq olsa yaxşı olar. Şagirdlərin dərslərdə maska taxmaq məsələsinə gəlincə, təhsil nazirinin müşaviri Rüstəm Ağayev dedi ki, bununla bağlı hər hansı məcburiyyət yoxdur. Uşaqlar məktəbdə yaşından asılı olmayaraq maska taxılma valideynlərə buraxılır. Yəni, valideynlər əgər istəyirlərsə, uşaqların maska taxmalarını edə bilərlər. Amma bu formada bir məcburiyyət yoxdur. Mətbuat konfransında ödənişli əsaslarla təhsil olan tələbələri maraqlandıran tələbə krediti ilə bağlı da açıqlama verildi. Bu illəri bizim tələbələrimiz təhsil krediti ala biləcəklər. Prosedur olaraq indi tələbələrimiz hələ qeydiyyatdan keçir, yəni qeydiyyat prosesi ayın 17-si səhv eləmirəmsə bitməlidir. Qeydiyyat prosesi bitdikdən sonra elektron qaydada, yəni bu təhsil naziri tərəfindən açıqlanacaq və artıq biz inanırıq ki, bir neçə min tələbəmiz bu illəri təhsil kreditlərini ala biləcək, müvafiq qaydalara uyğun olaraq bu sosial kreditlər və ya standart kreditlər ola bilər və həmin kreditlərlə bağlı artıq yəni bu tədris ilindən maliyyələşmənin başlanmasına, yəni biz tərəfdən biz hazırıq və inanıram ki, tələbələrin də buna marağı çox olacaq. Məktəblərdə fiziki tərbiyə fənninin keçirilməsi və bufetlərin açılması ilə bağlı da danışıldı. Bildirildi ki, bununla əlaqədar qərarlar mərhələli şəkildə qəbul olunacaq. Vüsal Lalayev, Namik Abdullayev, ARB Xəbər.